Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bismillahirrahmanirrahim. Ve sallallahu ala seyyidina Muhammedin ve alihi tayyibin tahirin. Allahümme salli ala Muhammed ve ali Muhammed. Bir mesele toxunum inşallah. Yine də özümü və sizləri imanlı və təqvalı olmağa dəvət edirəm. Qardaşlar məndən xahiş eləmişlər ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin şəhadətindən sonra Həzrəti Cəbrail yer üzündən neçə dəfə gəlib onun haqqında bizə bir məlumat vergilən. Və burada da çox maraqlı məsələlər var, inşallah ki biz onu toxunaq. Günlərin birində Cəbrail aleyhissalam Peyğəmbərin yanına nazil olur və Peyğəmbər onda Cəbraildən soruşur ki, Cəbrail aleyhissalamdan, mən öləndən sonra, vəfat edəndən sonra sən yer üzündən neçə dəfə inəcəksən? Həzrət Cəbrail aleyhissalam olur ki, 10 dəfə. Hər dəfədə də bir şey yaparacam. Hər dəfə ki gələcəm, bir şey yaparacam yerdən. Və birinci dəfə gələndə yer üzündən bərəkəti götürəcəm. Bərəkət, bu dəvənin əyləşməyinə bərəkə, bərəkəl cəmən. Dəvənin əyləşməyinə, sabit yer əyləşib, istiqrar tapmasına ərəblər bərəkə deyilir, bərəkə. Bir də bu bərəkə sözü, o çayların yanındakı gölməsələr görürsünüz, dayanıb gölməsə, su içində dayanıb, tərpənmir. Onu da ərəblər birkə, bu vaxt bərkə deyilir. Bərəkət nədir? Bərəkət, yəni ki, bərəkətin mənasının alimlər belə deyir ki, mənəvi bir şeydir ki, onu gözdən görmək mümkün deyil. Mənəvi bir dəyərdir ki, insanın onu gözdən görməsi mümkündür. Bəzi alimlər deyir ki, bərəkətin mənası yəni Allahın ordusu, gizli ordusu deməkdir. Bərəkət Allahın bir gizli ordusudur ki, Allah onun istədiyi insanın qəlbinə daxil edir. Yəni bərəkət sözünün mənası, xülasəsi Allahın rəhmətinin bəndələrinə şamil olması deməkdir. Ömürdə bərəkət nədir? Ömürdə bərəkət odur ki, məsələn, bir nəfər 50 il yaşayır, amma o 50 ildən istifadə edir. Məsələn, Allah rəhmət etsin Seyyid Məhəmməd Hüseyin Şiraziyə. 2002-ci illə ya 2003-cü illə dünyasını dəyişdi. Bu adamın çox yaşamayıb, 77-78 il yaşadı. 1000-dən çox kitab yazıb. Ömrünün bərəkət olunmalı vaxt budur. Bir dənə Risaleyə 150 cild şərh yazıb. Risalə var əlimizdə. Tavzih-i Məsali 150 cild. Məsələn, Əllamə Məclisi 110 cild bir halən var kitab yazıb. Ömrünün bərəkətli olmağı vaxt budur. Ruzilə bərəkət nədir? Ruzilə bərəkət odur ki, qazandığın bu sənə çataq. Aylığa kifayət eləyər. Əgər qazandığın bir aylıq sənin aylığa tək kifayət eləyirsə, bu ruzilə bərəkətdir. Cəbrail aleyhissalam ki, birinci dəfə gələcəm, mən yer üzünə bərəkəti götürəcəm. İnsanlar qazanacaqlar, amma bankiyə borcları qutarmayacaq. Mağazalar borcları qutarmayacaq. Bərəkət götürəcək. İkinci dəfə gələndə insanların qəlbindən biri digərlərinə o məhəbbəti götürəcək. Sevgini götürəcək. İnsanların bir-birinə sevgisi olmayacaq. Bugün mən bir yerdəyəm, qəbirstanlığa geçmişim. Qəbirstanlıq yanır. Cəmaət da baxır elə bir tamaşaçı kimi baxırlar belə. Deyirəm, ha qardaş, qəbirstanlıq yanır. Qəbirstanlıq yanır. Bir hərəkət edir. Niyə müşahidəsi kimi baxırsınız? Qəbirstanlıq yanır. Əvvəl biri batanda insanlar əl uzadıb qaldırırdı. İndi şəkillərini çəkirlər. Atırlar Facebook'a, falan kezi batdı. Bax. İnsanların biri-birinə olan məhəbbətin aradan girib. Atanın oğula, oğlun atıya, qonşunun qonşuya, dostun dosta. İnsanların bir-birinə olan sevgisi artıq sıfıra doğru gedir. Peyğəmbər gəldi bir nəfər gəldi Peyğəmbərin yanına, dedi, yarısı mən səni sevirəm. Peyğəmbər bu ki, İslam dini məhəbbət deyildir. İslam elə məhəbbətdir, sevgidir.
İslam dininin əsası sevgi üzərində qurulur, məhəbbət üzərində qurulur. Bu sevgidən məqsəd hansısa kimin, hansısa bir qadının kişi olan sevgisi getmir. Sevgi, eşq. Eşq məfhumu sevgi məfhumundan, məhəbbət məfhumundan daha dərindir. Cəbrail deyir ki, mən gələcəm insanların qəlbindən məhəbbət aparacam. Qonşu orada ağzından öləcək, o biri qonşunun, bu digər qonşuda ən dadlı xörək bişib qoxusunu ona verəcək. O da yazıq orada qalacaq, varla. Məhəbbət olmayacaq. İnsanlar bir-birinə soyuq münasibətdə olacaqlar. İnsanlar bir-birinin acısına yanmayacaq, halına yanmayacaq. Üçüncü, gələcəm qohum-əqrəbə arasında olan o münasibətləri götürəcəm. Cəbrail deyir. Gələcəm yer üstünə, qaydanda özümdən qohum-əqrəbənin bir-birinə olan ki, sevgi hissləri var, o yapılacaq. Qohum-əqrəbə bir-birinə yaddaşacaq. 20 il bundan qabaq dayın necə idi, bugün necədir? 20 il bundan qabaq birbirinin oğlu ilə münasibətləri necədir, bugün necədir? Soruşun özünüzdən. Gör nə qədər soyuqluq yaranıb indi qohum-əqrəbə arasında. Elə deyil mi? Bugün insanlar var ki, illərlə qohumların qapısına getmirlər. Qohumların qapısını açmırlar. Onları zəngilib halını soruşmurlar. Yoxdur məhəbbət. Dördüncü, gələcəm qadınlardan həyanı aparacam. Peyğəmbər buyurur. Peyğəmbəri Cəbrail əleyhissalam buyurur. Həyanı. Peyğəmbər buyurur ki, o insanın ki, həyası yoxdur, onun dini yoxdur. Həyası olmayan insanı əli üzgünəm. Peyğəmbər buyurur ki, həyası olmayan insan nə etsə onu eləyəcək. Cəbrail deyir ki, mən qadınlardan həyanı götürəcəm. Əvvələ yolla gedirdim, bir qadın gəlirdi. Qadın görür ki, kişi gəlib, çəkirdi kənara, biraz yol verirdi. İndi bəzən yolda elə şeylərlə rastlaşırsan ki, adam xəcalət çəkir. Rayonun içində bəzi qadınlar kişilər üstünə durmaşırlar belə. Durmaşırlar, kişilər üstünə durmaşırlar. Həya yoxdur. Həya götürülüb cəmiyyətdəki qadınlardan. Peyğəmbər buyurur ki, həya yaxşı şeydir, qadının olsa daha yaxşı olur. Zaman gələcək Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, qadınlarla kişilər bir yerdə eləşəcəklər. Soruşdular ki, belə Peyğəmbər buyurur ki, bundan da betər olacaq. Qadın ərə, kişi ərə gedəcək. Bəzi qadınlara ərə gedəcək, bəzi kişilərə ərə gedəcəklər. Cəbrail gələcəm, həyanı aparacam. Həya. Cəmiyyətdə gəl, həya pərdəsi götürülübsə, o cəmiyyətin gəri fatihəsi verilir. Və verilir də elə. Verilir də. Peyğəmbər bu ki, zaman Cəbrail deyir ki, 4-cü dəfə gələcəm, 5-ci dəfə gələcəm, varlılardan səxabəti götürəcəm. Varlı milyarı idi, milyonsu səxavətli olmayacaq. Əlindən, pulundan, dəmrindən, dümründən möhkəm yapışacaq. Azından ölən insanı ki, yardım eləməyəcək. Yardım eləsə də minnətlə eləyəcək. Varlılarda səxavət olmayacaq. Peyğəmbər bu ki, varlıların cənnətə getmək daha asaddır. Çünki onlar, əgər səxavətli olsalar, Allah o insanları cənnətə aparacaq. Altıncı budur ki, Peyğəmbər ki, alimlərdən təvazükarlığı götürəcəm. Təvazükar sadəlik. Bir də hədis var Peyğəmbərdən. Buyurur, təxəllaqu bi əxlaqillah. Peyğəmbər buyurur, Allahın əxlaqı ilə əxlaqlanın. Niyə Peyğəmbər indiyə qədər əxlaqın ən yüksək zirvəsindədir Peyğəmbər və əhl-i beyt? Çünki onlar Allahın əxlaqı ilə əxlaqlanmışdır. Niyə bəs indiki alimlər, din xadimlərin çoxsunda hər şey var amma əxlaq yoxdur? Çünki Allah əxlaqından məhrum ediblər özlərinə görə. Yeganə Həzrəti Məhəmməd sallallahu aleyhi və səlləmdir ki, Allah Qur'an-ı Kərimdə onu əxlaqına görə tərif edir. Deyirsən, əxlaqın ən yüksək həddindəsən, ən böyük əxlaq sahibisən. Niyə? Çünki Peyğəmbər Allahın əxlaqı ilə əxlaqlanmışdır.
Gəlir bir nəfər, ya Rasulallah, din nədir? Peyğəmbər dedi, din əxlaqdır. Keçir Peyğəmbərin sol tərəfindən, ya Rasulallah, salam aleyküm. Din nədir? Peyğəmbər bu ki, din əxlaqdır. Keçir Peyğəmbərin arxasında, deyir, ya Rasulallah, din nədir? Peyğəmbər bu ki, din əxlaqdır. Durur Peyğəmbərin qarşısında, ya Rasulallah, din nədir? Peyğəmbər din bilirsən nədir, qardaş? Deyir ki, bəli. Deyir, sənin bu halva qəzəblənməməyin əxlaqdır. Din bax budur. Baxın, indiki alimlərin əxlaqına baxın. Sıfır, söyüşdür, söyürlər, qeybətdir, elirlər, yalandır, danışırlar. Paxıllıqdır, eləyirlər, çoxları, bir-iki nəfəri samaşət ilə. Din elmi hovzələri var, ha, din elmi hovzələri, mən adla danışmaq istəmirəm. Din elmi hovzələrində olan qeybət çayxanalarda, bayxanalarda yoxdur, inanırsınız. Özü kimin qeybətini edirlər? Bu dəstə o alimin qeybətini edir, bu dəstə də bu alimin qeybətini edir. Ona görə də həmin o din xadimləri gedir 5 il, 10 il, 15 il oxuyur, gələndən sonra gəlin maliyar işləyir, maliyar. Qapı pəncərə ustası işləyir. Niyə? Çünki Allah Taala alimlərin qeybətini eləyən insana Peyğəmbərin yolu ilə getmək nəsib eləməz. Allah ədalətli Allahdır. Və bugün həmən o adamlar var ki, ümumi dünya İslam vəhdətindən danışırlar. Biz də vəhdətin həmişə tərəfində olmuşuq. Amma durub o alimin, bu alimin qeybətini eləyir. Onun haqqında təhqiramiz ifadələr işlədir. Birinə vilayətçi deyirlər, birinə ziddi vilayətçi deyirlər, ziddoş deyirlər, ziddoş. Ziddi vilayətdir ki, bu. Bax ha, durub Vəhabi ilə vəhdət istəyir, Əhl-i ilə vəhdət istəyir. Bax. 7-ci Peyğəmbər Cəbrail Peyğəmbərə buyurur ki, kasıblardan səbri götürərəm. Səbri. Kasıblar Allahın ən sevdiyi varlıqlardır. Mən Beharləm vardı o haqda bir hədis fəsil var, oradan bir nə qədər hədislər oxumuşam. Hədislərdən biri beynimdə bu qalıb ki, qiyamət gündə Allah deyəcək, hanı mənim dostlarım? Bir dəstə belə boyunlarını uzadıb çıxarlar səhnəyə. Deyərlər ki, ilahi, bunlar kimdir ki, sən bunlar dostum deyə müraciət edərsən? Allah deyər ki, bunlar dünya evində kasıbçılıqdan səbr edən insanlardır. Kasıb idilər, amma kasıbdan səbr edirdilər. Quranda bir ayə var, məzmun verir ki, bəzi insanlar var, onlar kasıb olsalar da cəmaat onu varlı kimi tanıyır. Çünki heç kimə gedib əl açmırlar ona görə. Heç kimə əl açmırlar, cəmaat edir ki, varlıdır. Bax belə. Gələrəm deyir, Cəbrail deyir, gələcəm, kasıblardan səbri götürəcəm. 8-ci budur ki, rəhbərlərdən ədaləti götürəcəm. Hiç danışmağa ehtiyac yoxdur bu haqda. Yəni rəhbərdə ədalət, yəni görürsünüz nədir deyərsiniz inşallah. Ədalət bizdə adı bir dənə şey yarayır, insan adı olmaqlığa, ədalət. Məsələn, ədalət bankası. 9-cu budur ki, Cəbrail deyir ki, mən gələcəm, yer üzündən Qur'anı aparacam, Qur'anı. O deməkdir ki, Qur'an olmayacaq, yox, Qur'an olacaq, əməl eləyən olmayacaq. Qur'an olacaq. Qur'an var bugün məscidlərimizdə, evlərimizdə, maşınlarımızda, telefonlarımızda. Amma Qur'anı ne çox Qur'an evində saxlayan, nə az o Qur'anı əməl eləyən. Nə az onu əməl eləyən. Peyğəmbər buyur ki, zaman gələcək ki, Qur'anın bir dənə xətti qalacaq, yazı. Qur'anın yazısı qalacaq, əməl eləyən olmayacaq. Məscidlər ağzına qədər dolulacaq. Amma içində o məsələnin içində qəlbində Allah qorxusu olan insanlar barmaq sayıyla olacaq. Belə. Çox təəssüflər olsun ki, biz bu dövrdə yaşayırıq. Əbu Zər deyir ki, bir gün Peyğəmbər mənə dedi ki, ya Əbu Zər. Əbu Zər deyir ki, Peyğəmbər mənə dedi ki, ya Əbu Zər. Allah Teala buyurur ki, mənim ən sevimli bəndələrim o kəslərdir ki, mənə xatir biri-birinə mehribansızlıq edərlər.
Mənim sevdiyim məndə o kəslərdir ki, onların qəlbləri məscidlərdə olar. Sözə bax, qəlbi məsciddə olar. Səhər sağlar Allaha istiğfar edirlər, tövbə eləyərlər. Onlar o kəslərdir ki, əgər yer üzünə mən bir bəla göndərmək istəsəm, onlara görə o bəlanı onlardan amanda saxlayaram, o cəmiyyətdən amanda saxlayaram. Belədir qardaş. Cəbrayıl gələcəm, Qur'ana aparacam. 10-cu dənədir qardaşlar. Nə olsa yaxşıdır. Gələcəm yer üzündən imana aparacam. İmana. Ona görə yazıq İmam Cəfər Sadiq İslam deyir ki, hamı namaz qıla bilər, amma hamı mümin sayıla bilməz. Müminlik adını o qədər cılızlaşdırırlar. Mümin deyəndə adamın əvvəllər dodağı çat verərdi, filan kəs mümindir. Amma indi müminlik adı o qədər ucuz olub ki, müminlik adı altında o qədər saxta işlər görürlər ki, insan bəzən özünün inanclı olduğunu insanlara etiraf eləmək istəmir. Sizə bir şey deyim, sözümü işinləşdirirəm. Allah bizim bu söz səskəyə səbəb olsun. İranla Türkiyə bizə iki şeydə çox böyük zərbə vurdular. Mən o gün bunu bir məclisdə dedim. İranla Türkiyə bizə din saati kişiyə böyük zərbə vurdular. İranlılar bizim namazımızı məhv edərlər, Türkiyə də bizim hizabımızı məhv edərlər. Necə yəni? Sərhəd asıllı İrandan Azərbaycana biz bir idik də, sonradan bizi böldülər. İranın yarısı Azərbaycan ərazisidir. Təbriz, Şiraz Azərbaycanın paytaxtı olub. Oxumusunuz tarixdə. Keçdilər Azərbaycana, evimizə qonaq dəvət elədi, araqdan içdi, ağzını yaxıladı, namaz qıldı. Yadınızdadır, indi də bilədilər də. Keçir bura, şeylə namaz qılır, sonra araqdan içir, sonra ağzını yaxılayır, dur, namazın arağa nə dəxli var ki? Allah deyir ki, la təqqəbus salatu və antum sukkara. İskili olduğunuz halda namaza yaxınlaşmır, amma Allah namazı bizim gözümüzdən sağlar. Türklər neynədilər qardaşlar? Türklər də o şou proqramlarında əxlaqdan yüngül qadınlara hicabı geyindirdilər. Eşidir? Şou proqramlarında onları ön sırada əyləşdirdilər. Filan kəslər oxudu, bunları tullanıb düşdülər. Elədir? Biz əvvəl namaz qılan görəndə elə bilirik ki, Peyğəmbəri görürük. Biz əvvəl hicablı görəndə elə bilirik ki, mələk görürük. O qədər o hicablı qadınları o verilişlərdə tullandırdılar, düşürdülər. Hicabı da nüfuzdan saldılar. Qara qüvvələr əxlaqdan yüngül qadınlara hicabı geyindirib cəmiyyətin içindən saldılar. Və həmin o qadınları barlara, restoranlara saldırdılar. Saunalara saldırdılar. Hicabı sənin mənim gözümdə belə nüfuzdan saldılar. Namazı da o şəkildə. Bu da məsələ. İmanı aradan götürəcəm, imanı. Allah deyir, Cəbrayıl deyir. Müminlərin bir-birinə iman olmayacaq. Namaz qılan olacaq, iman olmayacaq. İmanlarında çox böyük təzazül olacaq. O deməkdir, imanlı olmayacaq. Var, amma yüzündən bir dənə, minindən bir dənə, milyonundan bir dənə. Bugün öz müştehidin fətvasına əməl eləməyən mükəlləf deyir də onu. Öz müştehidin fikirlərə əməl eləməyən mükəlləf İmam Zamanın varlığına şəkk edən insanlardır. Əgər sənin təqlid elədiyin müştehidin fətvasına sən əməlləmirsənsə, bilgilən, yəqinən İmam Zamanın əməllərinə, əmrlərinə itaat eləmirsən. Kimlər eləyir ağa? Kimlər? Tək-tək insanlar. Bugün mən nəyə baxıram? Namazdan sonra deyirlər ki, İran İslam dövlətində deyirlər ki, mərq, ziddi vilayət. Allah ziddi vilayətdə lənət etsin. Allah lənət eləsin. Mərq, Amerika. Allah Amerika lənət eləsin. Mərq, İsrail. Allah İsrailə lənət eləsin. Özümə fikirləşirəm, mən niyə demirlər mərq, Armeniya, Ermənistan? Niyə demirlər Allah Ermənistanı məhv eləsin? Niyə? İran İslam dövləti olandan bir dəfə müharibə edib, o da 8 il İraqla.
açıq-aşkar şəkildə İran, Amerika indiyə qədər İrana müharibə elan eləmir. Yəni müharibə döyüş olmuyor bu arasında. Elədir. Onu qardaş olmuyor. Amerika doğrudan da böyük şeytandır. Bunu hamımız qəbul edirik. Bütün dünyada olan çaxnaşmaları, müharibələrin arxasında Amerikada. İsrail neçə illərdir Qüdsü işğal edib, Fələstin xalqına zulm eləyir. Ona görə deyirlər ki, İsrailə lənət olsun. Yaxşı, Azərbaycan əhalisi də müsəlmandır da, onların da 20% torba işğal altındadır. Nə qədər şəhidlər var, o minlərlə. Niyə və hər gündə şəhid vermək deyil? Niyə demirik ki, Ermənistan Allah lənət eləsin? Səbəb? Çünki imanımızda nə var? İmanımızda həqiqət yoxdur ona görə. Çoxlarımızın imanında həqiqət yoxdur ona görə. Və Cəbrail bunu deyir. Gələcəm də yer üzündən 10 dənə şey aparacam, bir də insanların qəlbindən imana aparacam. Çox təəssüflər. Çox təəssüflər. Çox təəssüflər. Seyyid Əli Xamenei Həzrətlərinin bir sözünü deyirəm. Mən bu sözü qardaşlara deyirəm, bilsinlər. Seyyid Əli Xamenei Həzrətləri deyir ki, əgər kimsə mənim vilayətimi qəbul eləmirsə, ona ziddi vilayət deməyim. O insan haqqında təhqiranlı sözlər demir. Mənim rəyimi qəbul eləmir, özü bilər, müştəhid özü bilər. Onun öz rəyi var, mənim öz rəyim var. O gün Seyyid Əli Xameneinin, özün Seyyid Əli Xameneinin müqəllidləri adlandıran bəzi adamlar Seyyid Əli Xameneinin fikirləri ilə üstə düşməyən müştəhidləri ciddi vilayət deyirlər. Yəni o insanlar öz təqlid elədikləri müştəhidin fətvasını əməlləmirlər. Çox maraqlı bir şeydir. Hə? Biz belə bir cəmiyyətdə yaşayırıq, qardaşlar. Belə bir cəmiyyətdə. Esselamu Aleyküm və Rəhmətullah. Bismillahirrahmanirrahim. Vəl-asr innəl insanı ləfī xusr illellezine əmənu və əmilu salihat və təvasa bil haqqi və təvasa bil sabr. Sadaqallahul aliyyul azim. Esselamu Aleyküm və Rəhmətullah.